Koç burcu 24 Mart 2024-cü il. Günün əvvəlində xüsusilə diqqətli olmağa çalışın. Bəzi faydalı məlumatlar əldə etmək və son zamanlar sizi narahat edən suallara cavab tapmaq imkanınız olacaq. Peşəkar uğur qazanmaq ehtimalınız var. İşlə bağlı danışıqlar sizin üçün çox yaxşı başa çatacaq. Günün ikinci yarısı ailə məsələləri üçün münasibdir. Bir çox koçlar yaxınlarına diqqət ayırmaq üçün planlaşdırılan işləri təxirə salmalı olacaq. Bürcün nümayəndələri buna təəssüflənməyəcəklər. Romantik hədiyələr də daxil olmaqla gözlənilməz hədiyələr və sürprizlər mümkündür. Buğa bürcü 24 Mart 2024-cü il. Günün əvvəlini mümkün qədər sakit, mümkünsə tanış işlərlə məşğul olmaq və sizin üçün çətinlik yaratmayan məsələləri həll etməklə keçirmək lazımdır. Yeni işlərə çox ehtiyatla başlamalısınız. Gözlənilməz problemlər və bəzi xoşa gəlməz sürprizlər ola bilər. Ancaq etibarlı, sübut edilmiş müttəfiqləri olan buğalar hər şeyin öhdəsindən tez gələcəklər. Günün ikinci yarısı tamamilə fərqli olacaq. Bu zaman çox işlər sizin üçün uğurlu olacaq. Ulduzların dəstəyi sayəsində gözlədiyinizdən də artığına nail olacaqsınız. Bu zaman şəxsi münasibətlər baxımından da əlverişli olacaq. Əkizlər bürcü 24 Mart 2024-cü il. Günün ilk yarısında pulla bağlı hər işdə daha diqqətli olmalısınız. Bu vaxt böyük alışlar və ya ciddi əməliyyatlar üçün uyğun zaman deyil. Bir çox əkizlər xüsusilə qeyri-ciddi olacaq. Bu da lazımsız xərclərə səbəb ola bilər. Əks halda gün əlverişli olacaq. Təcrübə və biliyinə etibar etdiyiniz insanlarla uzun müddətli planları müzakirə etmək üçün uyğundur. Dəyərli və faydalı məsləhətlər almaq şansınız olacaq. Axşam saatlarında şəxsi münasibətlərdə müsbət meyllərin təsiri xüsusilə nəzərə çarpacaq. Ailə tədbirləri, dostluq görüşləri və romantik görüşlər də yaxşı keçəcək. Xərçəng bürcü 24 Mart 2024-cü il. Xüsusilə günün ilk yarısında başqaları ilə ortaq dil tapmaq asan olmayacaq. Əvvəllər sizi mükəmməl başa düşən və hər işdə sizi dəstəkləyən insanlar belə sözlərinizi səhv anlayaraq inciyə bilərlər. Səbirli olun və kifayət qədər sadə şeyləri təkrar-təkrar izah etməli olsanız da əsəbləşməyin. Gün ortadan sonra müsbət tendensiyaların təsiri güclənəcək. Özünüzü xeyli inamlı və sakit hiss edəcəksiniz. Bu vaxt istənilən vacib məsələlərin həlli üçün münasibdir. Tələsməyəcəksiniz. Heç kimə sizi çaşdırmağa imkan verməyəcəksiniz. Şir bürcü 24 Mart 2024-cü il. Səbirli olun, bugün hadisələr istədiyinizdən daha yavaş inkişaf edə bilər. Planlaşdırdığınız hər şeyi yerinə yetirə bilməyəcəksiniz. Ona görə də ən vacib və çətin işlərdən başlamaq daha yaxşıdır. Müttəfiqlərinizlə anlaşmaq həmişə asan olmayacaq. Bəzi şirlər yaxın vaxtlara qədər ən etibarlı müttəfiq hesab etdikləri şəxslərlə mübahisə edə bilərlər. Həddindən artıq yorulmamağa çalışın. Həddindən artıq stres həm rifaha, həm də əhval-ruhiyyəyə pis təsir edə bilər. Ancaq qısa olsa da fasilə verə bilsəniz və özünüzü gündəlik qayğılardan yayındırsanız, müsbət əhval-ruhiyyəyə kökləmək və əvvəllər diqqətdən kənarda qalan fürsətləri görmək daha asan olacaq. Qız bürcü 24 Mart 2024-cü il. Qeyri-rəsmi şəraitdə görüşmək. Xoşladığınız insanlarla ünsiyyət üçün əla gündür. Yaxşı təəssürat yaratmaq çətin olmayacaq. Hətta adətən yalnız başqalarının çatışmazlıqlarını görənlər də sizin güclü tərəflərinizə diqqət yetirəcəklər. Gün iş üçün də əlverişli olacaq. Bugün ən nəzərə çarpan uğurları müstəqil işləyən, heç kimdən yardım və dəstək gözləməyən qızlar əldə edəcəklər. Nəqd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən hədiyələr ola bilər. Uğurlu alış-veriş etmək imkanı yaranacaq. Tərəzi bürcü 24 Mart 2024-cü il. Gün yeni işlərlə məşğul olmaq üçün münasibdir. Əvvəlcə çətin görünə bilər, amma çox keçmədən bunu başa düşəcək və istədiyiniz nəticəni necə əldə edəcəyinizi anlayacaqsınız. Bir çox tərəzilərə yeni tanışlar kömək edəcək. Gün həm də peşəkar tədbirlərdə iştirak üçün əlverişli olacaq. Orada siz nəinki faydalı bir şey öyrənəcəksiniz, həm də yaxın gələcəkdə biliyi və təcrübəsi sizin üçün mütləq faydalı olacaq insanlarla ünsiyyət quracaqsınız. Uzun müddətli əməkdaşlıqla bağlı təkliflər ehtimal olunur. Əqrəb bürcü 24 Mart
2024-cü il. Gün olduqca yorucu ola bilər, hər şey asan olmayacaq. Amma yolda qarşıya çıxan maneələr sizi geri çəkilməyə və başladığınız işdən əl çəkməyə məcbur etməyəcək. Bir çox əqrəblər ixtiraçılıq nümayiş etdirəcək və məqsədlərinə çatmaq üçün qeyri-adi, lakin çox təsirli bir yol tapacaqlar. Bəziləri uğurunuza həsəd apara bilər, amma çoxları heyran olacaq. Hər hansı vacib söhbətin müzakirəsi günortaya qədər təxirə salınmalıdır. Bu zaman həm sevdiklərinizlə, həm də yeni tanışlarla ortaq dil tapmaq sizin üçün asan olacaq. Oxatan bürcü 24 mart 2024-cü il. Günün ilk yarısı sizi şübhəsiz ki, uğurlu təsadüflər və xoş xəbərlərlə sevindirəcək. Ulduzlar xüsusilə bu zaman mühüm görüşlərə gedən və ya başqa şəhər və ölkələrdə yaşayan insanlarla işgüzar danışıqlara başlayan oxatanlar üçün əlverişli olacaq. Günorta saatları çətin ki, fikir ayrılıqları və mübahisələr olmadan keçsin. Onlar həm işdə, həm də evdə baş verə bilər. Həyəcanlanmayın, duyğulara boyun əyməyin. Ciddi qarşı durmadan qaçmaq və hamıyla yaxşı münasibət saxlamaq sizdən asılıdır. Oğlak bürcü 24 mart 2024-cü il. Günün əvvəlində sizi çaşdıran uğursuz təsadüflər, kiçik lakin bezdirici səhvlər, gözlənilməz hadisələr ola bilər. Bu zaman yeni ideyaları həyata keçirmək üçün mühüm qərarlar qəbul etməyin və köhnə planlardan əl çəkməyin. Biraz gözləyin. Çox tezliklə müsbət tendensiyaların təsiri artacaq. Özünüzü daha inamlı və daha sakit hiss edəcəksiniz və bundan sonra nə edəcəyinizi başa düşəcəksiniz. Günün ikinci yarısı iş və şəxsi görüşlər, istənilən məsələnin müzakirəsi üçün əlverişli olacaq. Həm fikir insanları tapmaq da asan olacaq. Hətta yeni tanışlar da sizi mükəmməl başa düşəcəklər. Dolça bürcü 24 mart 2024-cü il. Günün başlanğıcı çox uğurlu olacaq. Bu zaman maliyyə məsələlərinin həlli və sövdələşmələrin bağlanması üçün münasibdir. Bəzi dolçalar yaxşı alışlar edəcək və ya artıq ehtiyac duymadıqları bahalı əşyaları satacaqlar. Bu saatlar işgüzar danışıqlar üçün də əlverişli olacaq. Günün ikinci yarısında yəqin ki, bəzi qeyri-adi ideyalar ortaya çıxacaq. Ancaq onları həyata keçirməyə tələsməyin. Əvvəlcə hər şeyi düşünməlisiniz. Sizi yaxşı tanıyan insanlarla məsləhətləşmək də faydalı olacaq. Mümkündür ki, onlar sizin diqqətinizi bəzi vacib detallara cəlb etsinlər. Balıqlar bürcü 24 mart 2024-cü il. Günün başlanğıcı çətin olacaq. Xırda hadisələrə həmişəkindən daha kəskin reaksiya verəcək və istənilən iradı çox ciddi qəbul edəcəksiniz. Bəzi balıqlar da son dərəcə həssas olacaqlar və bu, onların ən yaxşı insanlarla münasibətlərinə pis təsir göstərə bilər. Ancaq çox tezliklə müsbət tendensiyaların təsiri güclənəcək və yaxşılığa doğru dəyişiklikləri görəcəksiniz. Günün ikinci yarısı ünsiyyət üçün çox əlverişli olacaq. Müxtəlif insanlara asanlıqla yanaşma tapa bilərsiniz. Yaxınlarınız sizi mükəmməl başa düşəcək və hər işdə sizə kömək etməkdən məmnun olacaqlar.